Oktyabrın 16'sında Moskvalıların teşebbüsüyle Büyük Oktyabrın 60 yılına hasredilmiş İmumi İttifak imeciliği geçirildi. Lenin adına Yeni Bakı Neftarıma Zavodunun kollektivi imecilik günü sehleri sehmana salır. Qurğuların yanını zavodun həyətini təmizləyirdilər. Əlbəttə, səliqəli iş şəraiti, yüksək istehsalat mədəniyyəti, yüksək məhsuldarlıq deməkdir. Doğma Bakımızı kommunist məişəti şəhərinə, yaşıllıq şəhərinə çevirək. Bu yalnız şüar deyil, Bakılıların ən gözəl arzusudur. Bu arzuyla da Bakı təhlələrinin və ziyalılarının böyük bir qrupu iməcilik günü Şıxıf çimərliyindəki Dostluq Parkında işləməyə gəlmişdi. Çox çəkməz bu yerlər Bakının ən gözəl guşələrindən birinə çevirilər. Bakı Məişət Kondisioneri Zavodunun kollektivi isə Oktyabr iməciliyini öz sexlərində keçirdilər. Zavodun istehsal elədiyi kondisionerlər ölkəmizin hər tərəfində böyük şöhrət qazanmışdır. Onun sorağı çox-çox uzaqlardan gəlir. Hazırda zavod daha da təkmilləşdirilmiş yeni markalı BK2500 kondisionerinin kütləvi istehsalına başlamışdır. İməcilik günü zavod kollektivi 408.500 manatlıq məhsul istehsal etdi və bütün gəliri dövlət fonduna keçirdi.